Bakıda həyat yoldaşını uşaqlarının gözü qarşısına boğaraq öldürən Ziyəddin Quliyevin məhkəməsi yekunlaşıb. Bakı Arzantlar Məhkəməsinin hakimi Kamil Əliyevin sədrliyi keçirilən prosesdə dövlət ittihamçısı Eldar Məmmədov ittiham nitqi ilə çıxış edib. Prokuror məhkəməyə Ziyəddin Quliyevin 18 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini təklif edib. Təqsirləndirilən şəxsin vəkili müdafiə çıxışı etdikdən sonra Ziyəddin Quliyev son söz deyib. O son sözündə məhkəmədən uşaqlarına görə daha yüngül cəza verməsini xahiş edib. Mərhumun atası isə məhkəmədən Ziyəddin Quliyevə ömürlük cəza verməsini xahiş edib. Daha sonra məhkəmə hökmü elan edib. Hökmə əsasən Ziyəddin Quliyev 17 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, hadisə 2025-ci il aprelin 20-sində paytaxtın Xətai rayonu Əhmədli qəsəbəsində baş verib. Belə ki, Ziyəddin Quliyev 9 il rəsmi nikahda olduğu arvadı Aysel Qurbanovanın 9 və 5 yaşlı övladları ilə kobud rəftar etməsini, dəfələrlə döyməsindən hiddətlənib. Bütün bunlara əsas gətirərək Ziyəddin əvvəlcədən yatmış vəziyyətdə olduğu zaman arvadını boğaraq qəsdən öldürmək qərarına gəlib. Ziyəddin 20 aprel 2025-ci il tarixdə saat 06 radələrində ailə üzvləri yatdıqları zaman yataqxananın ümumi mətbəxinə gedərək həmin mətbəxdə divardan asılmış uzunluğu 445 sm olan ağ rəngli elektrik naqilini əldə edib. Ziyəddin 2 nəfərlik çarpayıya çıxaraq arvadı Aysel Qurbanovanın yuxuda olmasından istifadə edərək naqili 4 qat edib onun boğaz nahiyəsinə keçirib. Daha sonra arvadını boğmağa başlayıb. Aysel Qurbanova yuxudan oyanaraq əlləri ilə naqili tutmaqla müqavimət göstərməyə çalışsa da bunu bacarmayıb. Belə ki, Ziyəddin dizini Ayselin belinə qoyaraq naqili daha qüvvətlə sıxanda Aysel Qurbanova ayaqları ilə təpik ataraq pəncərənin şüşəsini sındırıb. Bu zaman səs-küyə həmin otaqda digər 2 mərtəbəli çarpayıda yatmış vəziyyətdə olan uşaqlar yuxudan oyanıb. Uşaqlar nə baş verdiyini soruşanda ata qızına analarının xəstələndiyini deyərək öz hərəkətinə davam edib. Ziyəddin övladlarının gözü qarşısında arvadını naqillə boğaraq xüsusi amansızlıqla öldürüb. Bununla da Ziyəddin Quliyevə qarşı Cinayət Məcəlləsinin 120.2.4-cü, yəni xüsusi amansızlıqla qəsdən adam öldürmə və 120.2.9-cu, yəni təqsirkar şəxs üçün aşkar sürətdə köməksiz vəziyyətdə olan adamı öldürmə, habelə adam oğurluğu və ya girov götürülməsi ilə bağlı adam öldürmə maddələri ittiham ilə sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.